Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Bakı Gəmiqayırma Zavodunda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə inşolan Akademik Sərfə Əliyeva adlı növbəti gəminin suya salınması mərasimində iştirak etdilər. Sonra dövlətimizin başçısı Azərbaycan adla ilk Ropaq tipli gəmi bəraları haqqında məlumat verildi. Unikallığı ilə seçilən bu layihə ilk dəfə Xəzərdə yeni Ropaq tipli gəmi bərləri istismara veriləcək. Azərbaycan ağlı iç ropaxt tipli gəmbəri sərnişin avtomobil və dəmir yolu vaqonlarında daşıyacaq. Ümumilikdə 2013-cü ildən bəri donanmanın yenilənməsi istiqamətində aparılan işlər nəticəsində 18 yeni gəmi alınaraq istismara verilib.